Bir müddətdir sərhəddəki səssizliyi yenidən güllə səsi pozdu. Ardıcıl iki gün Naxçıvan istiqamətində mövqelərimiz atəşə tutuldu. Müdafiə Nazirliyinin verdiyi bilgiyə görə, avqustun 15-i saat 18:10 radələrində Ordubad rayonunun Gənzə yaşayış məntəqəsi istiqamətində, avqustun 16-sı saat 03:20 radələrində isə Sədərək rayonu istiqamətində yerləşən mövqelərimiz Ermənistan Silahlı Qüvvələrinin bölmələri tərəfindən atıcı silahlardan atəşə tutulub. Bölmələrimiz tərəfindən qeyd olunan istiqamətdə adekvat cavab tədbirləri görülüb. Lakin yenidən belə bir sual yaranır. Azərbaycanla Ermənistan arasında sülh müqaviləsi ilə bağlı danışıqlar aparıldığı bir vaxtda erməni tərəfi atəşkəsi niyə pozub? Siyasi şərhçi Asif Nərimanlının fikrincə bu addım Ermənistanın irəli sürdüyü atəşkəsə nəzarət mexanizminin yaradılması təklifinin qəbul edilməsi məqsədi daşıyır və bu kimi təxribatların davam edəcəyi istisna deyil. Ermənistan tərəfi bir tərəfdən atəşi pozur və digər tərəfdən belə bu təklif irəli sürməklə göstərilir ki, əgər bu atəşkəsə nəzarət mexanizmi yaradılmasa, sərhəddə vəziyyətdə stabilliyə nəzarət etmək mümkün olmayacaq. Yəni burada dediyim kimi məqsəd sırf həmin planın qəbul edilməsi zərurətini göstərməkdir. Bu məsələdə digər mühüm məqam delimitasiya edilməmiş sərhədlə bağlıdır. Sərhəd delimitasiya olunmadığı müddətdə şərti sayılan bu sərhədin hər an dəyişmə məsələsi də aktualdır. Əgər bu danışıqla yolla həll edilməsə, Azərbaycan tərəfi şərti sərhədi irəli çəkərək tarixi torpaqların nəzarət məsələsini də həll edə bilər və yaxud da aktuallaşdıra bilər. Yəni, fikrimcə, beynəlxalq hüquq Azərbaycana belə bir qadağa qoymur, çünki Azərbaycan-Ermənistan arasında sərhəd şərtidir. Cənubi Qafqazda qarşıdurmanın yaranmasında Vaşinqton və digər qərb dövlətləri xüsusilə maraqlıdır. Politoloqun sözlərinə görə onlar bundan istifadə edib bölgəyə daxil olmağa çalışırlar. Əslində Amerika Qarabağ münaqişəsi mövcud olanda belə bir mexanizmi bölgədə tətbiq etməyə çalışırdı. Yəni söhbət Azərbaycan təmas xəttində, yəni Qarabağ işğalı olduğu dövrdə təmas xəttində belə bir nəzarət mexanizmi yaratmaq istəyirdilər. Bununla Amerika qüvvələrini, yəni qərb qüvvələrini bölgəyə gətirmək nəzarət altında qərb qüvvələrinin bölgəyə gətirmək və bölgədə maraqlarını təmin etmək məqsədi daşıyırdı. Həmin plan Qarabağda alınmadı və görünür eyni planı Azərbaycan-Ermənistan sərhədində tətbiq etməyə çalışırlar və Amerikanın əsas məqsədi burada belə görünür ki, Azərbaycan-Ermənistan sərhədində nəzarət mexanizmi yaratmaq və beynəlxalq nəzarət adı altında öz qüvvələrini bura yerləşdirməkdir. Amerika Birləşmiş Ştatları və Fransanın öz geosiyasi maraqlarını təmin etmək üçün törədəcəyi hər cür təxribata layiqli cavab verilir və veriləcək. Ermənistan isə kənar qüvvələri regiona gətirmək üçün etdiyi canfəşanlığı sülh müqaviləsinin imzalanması üçün göstərsə, bu regionun həm də rəsmi İrəvanın xeyrinə olacaq. Necə deyərlər, uzaq ABŞ-dənsə yaxın qonşu yaxşıdır.